Salam aleykum, hardayam? Qobul Löşbatan yolundayam. Bir dənə sizə 2 mərtəbəli, kupçalı, təmirli, şəxsi tikili ev çəkməyə gəlmişəm. Ev əladır. İçərisini görərsiniz, təmiri də qəşəngdir. Evin özü də qəşəngdir. 4 sot yarımın içində kupçalı, şəxsi tikili həyət evidir. Üstü paketdir. Yəni çoxdan da prosta içərisində yaşayış yoxdur. Bir dənə evdən tanış olaq. Böyür başına hər yerinə fırlanmaq olur da, yəni. Fərdi yaşayış kupçasıdır. Hazır köç yaşa evdir. Yəni bir dənə evdən tanış olaq. Çoxdan yaşayış yoxdur deyə, yəni ayaqqabı ilə girəsi olacam içəri. Koridor sistemi, bax koridoruna baxın. Geniş. Sport işıqları döşənib. Burada da bir dənə çox böyük mətbəxti var. Mətbəxti də genişdir. Yəni görürsünüz də, ölçülər çox yaxşıdır. Mətbəx belə evin içərisində qalacaq. Qiyməti yaxşıdır. Bugünkü gündə sənədli evə görə yola da normal məsafəsi var. Kombi radiatorlarına qədər var. Yəni burada da bir dənə yataq otağı. Bir yataq otağı, bir zal aşağıdadır. 4 dənə də otaq yuxarıdadır. Bax burada da bir dənə çox böyük zalı var. Ölçüsünü görürsünüz də. Təmiri gözəldir. Pəncərənin raşotkalarına qədər hamısı qoyulub. Yəni qiyməti barədə məlumat verim. Qiyməti 84.500 manata deyir. 84.500 manat. Burada da hamam sanuzelidir. Bura paltar dəyişmə yeri, ora hamam sanuzeli. Hal-hazırda içərisində yaşayış yoxdur. Alıb tez vaxtda köçə bilərsiniz. Burada da əl kimi artıq nə olsa yığmağa pilləkənlər hazır. Yuxarının bir dənə xırdapara işləri qalıb, aboyu ilə qapıları. Yuxarının qapılarından aboyu qalıb. Yəni burada da 4 dənə otaq var. Bir dənə burada böyük zaldır, sportlar hamısı hazır. Yerləri açılıb, kombi xəttləri çəkilib. Xırdapara bir dənə yuxarıya əl gəzdirmək lazımdır. Burada da bir dənə yataq otağıdır. Ölçülər yaxşıdır. 3 dənə kəmər verelim. Alt, orta, üst. 3 dənə kəmər yerləşir. Gələndə inşallah özünüz də baxarsınız. Burada da bir dənə yataq otağıdır. Bunun ölçüsü normaldır. Qiymətinə görə dəyər qiymətli. Yəni bugünkü gündə sənədli, sübutlu 2 mərtəbə ev tikmək çox baha başa gəlir. Yəni torpağın sotundan vursun burada 7 minlik kupçalı. Vuranda elə 4, 28 hardasa 32-33 min elə bunu torpağı eləsə, yəni bu evdən 50 minə, 48 minə tikmək məncə mümkün deyil. Yəni düşə bir dənə də aşağı hissi ilə tanış dəfə də göstərim belə həyəti. Məhəllə də gözəl məhəllədir. Yəni baxın da aşağı təmirli. Yəni bu qiymətə görə əla qiymətdir. Əlaqə saxlayın. Suyu şotçuku nə qədər var? Qazı, suyu, işığı, yəni hamısının şotçuku mövcuddur. Yəni göstər qıraqdan güllər əkilib. Məhəllə də gözəl məhəllədir, geniş məhəllədədir. Yəni hər yandan məsafə gözlənilib də, yəni. Yəni görürsünüz də həyət baca geniş. Yəni böyük ailə üçün ideal variantdır. Yəni iki ailə üçün də nəzərdə tutulub, yəni bu ev. Hal-hazırda yəni ehtiyac qalmadıqları üçün satırlar. Əlaqə saxlayın, hər qiymətə uyğun evlər hal-hazırda satışda varımız. Sağ olun.